Benim kırıldı da ne dünyam karaldı uşu desiz kim oğul ben itidim. Öyle peşman kaldı atam dünyası değişti öyle de sizin kolları üstüne değişmiş dünyası. Şehit anasına demek istedim ki düzdü dözülmez dertti ama gene de sevirlerim bassınlar. Ben de Allah hakkında özebilmem eşim hakkında özebilmem. Ana ben şehit oldum. Yerim güzeldi, peki ağlama. Yani onlar erməninin gəlimi olmuşlar. Hansı ki, aprel ayında düzsüz isə keçmiş şəhidlərimizin qanını almışdı. Salam əzizlərinizə, kanalıma xoş gəldiniz. Bugünlər sizə xüsus təyinatlarda xidmət edən, gizir kimi xidmət edən Dilsuz Qarayevin və aprel döyüşündə qəhrəmancasına şəhid olan qəhrəmanımızın evində qonaq olacağım. Sizdən artıq tərəzə xahiş edirəm. Videomuza keçmədən kanalımıza abunə olasınız və videonu paylaşasınız. Videonun aşağısından, yəni fikirlərinizi yazmağı unutmayın. Bunları paylaşmanın məqsədi olur ki, daha çox insanlar tanıya bilsin. Çox vaxtınızı almayayım, keçək videomuza. Sus 90-cı ildə anadan olub. Dekabrın 23-də başlanıb. Ağcabədi rayon Hindar qəsəbəsində. Orta təhsilli idi, yoxsa hansı üstü bitirmişdi? Dilsuz orta təhsilli idi. Dilsuz oradan orta təhsili qutarandan sonra əskərə çağırıldı. 2009-cu ildə. Əskəri xidmətində Gədəbəyə əskərə yola düşdü. Ağcabədi rayonundan yola düşdü komissarlıqdan. Getdi orada 6 ay başına döndü. Əskərin çəkdi Dilsuz. Çox Dilsuz, çox vətənpərvər idi. Çox ailə istəyən, el-oba istəyən idi Dilsuz. Hamıya qarşı çox istəkli idi. Hamı da onu istəyirdi. Çox istəyirdi. Getdi oradan 6 ayın əskərliyi çəkəndən sonrası özünün hərbiyə çox xoşu gəlirdi. Çox istəyirdi ki, hərbiçi ola, elə uşaqlıqdan. Oradan da 6 ay əskərliyi çəkəndən sonra getdi Bakıya kursa. Kursu da oxudu, 6 ayda orada kurs oxudu. Ondan sonra kursu oxuyub qutarından sonrası Dilsuz girdi işə. Dilsuz güclü kəşfiyyatçı idi. İşə girdi, işlədi, çox yaxşı fəaliyyətləri oldu Dilsuzun. Çox yaxşı fəaliyyətləri oldu Dilsuz. Elə bir gün üçün işə gedib gəlirdi, o qırt həvəsli idi o işə. O qırt həvəsli idi, çox-çox istəyirdi. Vətən çox istəyirdi, torpağınızı çox istəyirdi. İş yoldaşlarının da yanında, hamısının yanında hörmətli idi. Onlar da çox istəyirdi Dilsuzu. Biz təlimə gedib gələndə, təlimlərə də gedirdi. Bugün çox hərbidən çox danışmazdı da, nə? Yaxşı bir oğlan idi, yaxşı insan idi. Dilsuz bizim yaralı yerimizdi. Bugün ikin Dilsuz şəhid oldu. Elə o yaradan hələ də qan axır. O yara mən ölənə qədər heç vaxt qəşmək bağlamaz. Yenə də torpağımız alındı. Şükür ki, torpağımız alındı. Şəhidlərə Dilsuzun anası qurban. Vətəni qoruyan oğlanlar da çox sağ olsunlar. Onlara da qurban olun. Prezidentimiz elə kömək elədi. Hamısının arxasında durdu. Elin, obanın, hərbiçinin. Yaxşı oldu. Onların qanı yerdə, şəhidlərimizin qanı yerdə qalmadı. Vətənimiz alındı. Torpağımız qorundu, alındı. Birinci sinifə gedəndə o cür çox bilikli idi Dilsuz. Onu heç əlindən, o birinci sinifə gedəndən Allah haqqı mən üz görə demirəm. Heç kim öyrətmədi. Özü o körpəlikdən Allah Teala ona o qədər də bilik vermiş ki, bilikli uşaq idi. Orta məktəb qutardı. Elə bir Qara Şəriyev adına məktəb idi.
bura. Qaraşın hər il dönümündə və yaşında, hər yaşında şeir hazırlayırdı. O şeirləri həmişə deyirdi, düz o məktəb qutarına qədər, hər il. Hər il, aprelin birində. Özü yazdırdı, o şeir özü deyirdi. Mənə heç ona deyən olmazdı. Çünki özü elə uşaqlıqdan vətənpərvər idi o. Vətəni sevən idi, istəyən oğlan idi. Mənim Dilsuz çox yaxşı, dəyərli oğlu idi. Allah ona qismət eləmədi. Ermənin kökü qaşınsın. Elə bir oğlu idi ki, nəlin üstündə içər yox idi. Elə bir oğlu idi. Hamının yanında hörmətli idi. Çox istəyirdi hamını. Döyüşə başlayanda məlumat vermişdi sizə hamı? O dedi, gedəndə dedi ki, mən sadəcə təlimə gedirəm. Heç döyüşə girdiyim, mənə demədi ki, mamam pis olar da, hamı ondan qabaq danışdı mənlə. Danışdıq, dedi ki, mama, mən burada rayona gəlmişim, kəndi atamın Qarabayramlığı idi, ona görə gəlmişdim, orada özünün evi vardı, orada Sumqayıtda olurduq. Danışdıq, xeyrək danışdıq mənlə. Danışanda dedi ki, mama, can dən də, evi başına o biri evdə qonada yemək pişirdi. Dedim, mama, sağ qurban, deyilsin, sən ma can demək, qoy biz sağ can deyək. Gəldi telefon aldı əlimə, deyiləz, bacı. Qoy o bizə deməsin, o sənə deməsin də necəni, qoy biz ona deyək, deyədi, bu da möhkəm şaqqıldadı, güldü ki, nə, mamam, hə, nə bilmiş, elə bir oğul tək-tək ola bilərdi, amma hamı balasını alır özünə qismət eləsin, Allah görən, görüb, görməyənə də göstərməsin, heç görənə də göstərməsin, çətin dərddir, şəhidlərimiz, hə, şəhid olanlarımız, bu kimi olanlarımız canın qoydu, torpaq yolunda qoymalıyıq. Ona görə ki, vətən qorunmalı idi, nə? Belə oğlanlar da olmasa, vətən nə cürə qorunardı? Şəhid analarına, şəhid anası kimi nə söz demək istəyirəm? Şəhid anasına demək istəyirəm ki, düzdür, dözülməz dərddir. Amma yenə də səbirlərin başsınlar. Mən də Allah haqqında gəlirəm, eşim haqqında. Heylə oğulların anasıdır oğullar, heylə cəsur qoçaq oğulların, iqid oğlanların anasıdır. Şəhid analarına bax sözüm odur, şəhidlər özüm qurban. Allah vətəni qoruyan oğlanların da kömək olsun. Allah prezidentimiz də sağ olsun. Allah bir də vətənimizə müharibə qismət eləməsin. Gələcək uşaqlarımız müharibə görməsin, biz gördük, bizim balalarımız şəhid olub, bildik. Qəhrəman idi, deyilsiniz, çox qəhrəman oğlan idi, öz idmanısı idi, valla. Çox idmanısı da çox sevgisi böyük idi, idmançı idi o. Ya buradan da gedəndə, orada işə gedəndə deyirlər ki, sənə güclü idman dərsi keçiblər, nə deyilsiniz, sən çox idmançısan. Belə bir oğlu idi, belə bir oğlu idi. İşə gedəndə xəbər vermişdi sizə mənə? Hə, yox, vermişdi, özü də ki, sevinə-sevinə. Elə bir günə ki, hərbiyə girməyə çox istəyirdi, sevinə-sevinə getmişdi. Dilsuz xəbər verirlər ki, elə bir 6 ay tamam olanı səhv. Dilsuz özü ta yürə-yürə gəlib, sevinə-sevinə ki, mən gedirəm dənə kurs olmağa. Elə imtihanın zaddan yaxşı keçmişdi, kəsilməmişdi. Elə, valla elə qəşək, çox qəşən yoğulan idi Dilsuz, çox. Həm qəşən idi, həm qəşək xasiyyəti vardı, çox gözəl xasiyyəti vardı, qəşək boyunu vardı. Elə bir xasiyyəti vardı ki, doymaq olmaz idi. Elə kimlə söhbət edirsə, onu elə bir özünə çəkirdi. O da söhbət edirdiyi adamlar da onu çox istəyirdi. Elə oba da çox istəyirdi. Hamı indi də valla şəhid olub, indi də hamı çox istəyir, şəhid indi də çox istəyir. Allah köməyiniz olsun, Allah sizin kimi olanlara dəyilməsin ki, həmişə yad edirsiniz, gəlib, yad şəhidlərimizi. Unutmaq olmaz, heç vaxtı, unutulmaz. Anam, bu, canan prezidentimizdən nəsə istəyiniz varmı? Yox, nə istəyim olacaq, başına döyüm, Allah kömək olsun, Allah canı sağ eləsin.
gözlediğimizi ne diyeyim mi? Konser bu bak. Sonra verdi. He, verildi. Küçada da verildi bize. Allah'ın da gördük yerini. Allah səbir versin. Allah köməyiniz olsun. Falan səhər qurban. Siz kimi Allah'ın qarşısında baş əyirik bir daha. Yəni siz elə bir qəhrəmanlar döyükmüşsünüz ki, o qəhrəmanların sayəsində bir gün də torpaqlarımızı aldı. Hə, alın başına verin. Şükür ki, torpaqlarımız alındı. Onların qanı yerdə qalmadı. Qanını aldı olanlar. O şəhid olanlara da qurban olun. Sağ qalanların da Allah köməyi olsun ki, yenə də vətənimizi qoruyurlar. Allah köməyiniz. Allah yadına salanların dadına geçsin. Köməyi olsun. Həmişə unudulmur. Yox, şəhiddən unudulmur. Yaddaşda qalacaq. Həmişə qalacaq. Yusuf haqqında dayısınız. Dayı kimi onun haqqında hansı xatirələrinizdə o günəm? Əziyyətiniz böyük oldu sənimdə. Yusufun xatirəsi çoxdur. Yusuf həmişə Yusuf ən belə xatirə, o xatirə yadında var ki, Dilsuz bilsən, yaşından rəl böyüdü. Dilsuzun 5 yaş olanda bəlkə Dilsuz 15-16 yaşında olan dərəkanı daşıydı Dilsuz özündə. Dilsuz hani qoçaq idi, həm yatımlı idi. Həməşə xırda vaxtı balaca olanda kəstüm geyindirirdi ona. Biz elə bilginən ki, onu ətər deyim, göydə Allah yerdə elə bilginən ki, bizim nəsə bir belə dəyətlərin bir zad işimiz olanda, bir nəmin bir sıxıntı olanda elə bilginən ki, yerdə onunla təsəlli tapırdıq. Onda elə bil, biz yaxınlıq var idi ki, İnsan elə bir günəcə onu elə bir görəndə, bir iyisin alanda elə bir hər şeyi unudurdu. Yəni, xoşbaxt elə bir insan olurdu. Allah şəhidlərimizə rəhmət eləsin. Şəhid hamımızındır. Yəni, bizdən ötər bütün şəhidlərimiz gelir, biz gəlinlərimiz şəhid olur. Benim siyam var, nəqədər hadisələr olur. Yani biz ne kadar da danışsak, ne inesek de, ne, onlar için ne eylesek, mesela dəri azdır. Ama o şehitler hamının kalbinde yaşayır, hamının her bir insanın üreğinde yaşayır. Yani böyle insanlarla fəhr eləmək lazımdır. Şehit kardeşlerdir, bacılardır, analardır. Yani analar öyle bir oğullardan alır ki yetiştirir. Adeten bizde kahraman insanlar olur, oğlanlar olur, yemek olur. Allah şahitleri bu en çok vaxtı sizinle bir yere çeşitli yani şahitleri. Her bütün olması hakkında söhbət edilir mi? Yani Yusuf həmişə yaxşı işe həvəsliydi. İstəyirdi ki o iş hansısa bir iş yaxşıdırsa istəyirdi ki, o işi işləyə, o işi görə, yəni qapıdan mı, sahədən mi, də belə. Yəni, həvəs deyil, var idi, istəyə var idi, yəni öz istəyi ilə getdi, yəni oxudu. Yəni belə. Həyatın nə isə yaşadı, yəni yaşadı. Allah hamısına rəhmət eləsin. Allah həmin anasını canı sağ eləsin, qardaşlarını canı sağ eləsin. Bəhri dua, təhlil olsun. Yani, ən azından. Ana, döyüşə getdiyin yanı sizə demişdim ya, sizə döyüşə gedirəm, yoxsa xəbəriniz yox mu? Yox, o demiş ki, mən təlimə gedirəm. O döyüşə getdiyini bizə bir o qədər bildirməmiş ki, mamam pis olar da, nə? Dözə bilməz. Biz Qubaya təlimə gedirik. Elə müharibə gedəndə o qədər Dilsuz mənə inandırmışdı ki, çox inandırmışdı, nə? Dilsuzə çox inanmışdım.
inanmazdım ki Dilsuz şehit olur. Dilsuz çok koçak olan idi. Döyüş gedəndə deyirdim ki, Allah bir şey olsa Dilsuz xəbər verirdi ne bize. O 40 arxanim, çox arxan sərbəst idim. Ona görə ki, çox inanmışdı məni. Sonra döyüş gedəndə babam aprelin 3-də şəhid olubdu. Onu bura elə bir sırada rayonuza da çağırıb deyiblər. Bizə axşam deməyiblər ki, bunlar dözə bilməyəcəklər. Tabi bu oğlana, bu oğlanın dərdinə dözə bilməyəcəklər. Qonşular, qohumlar hamısı bilib, heç kim risk edib gəlib dəyə bilməyibdi. Sonra daim bir azad edən, qonşular azadır hamısı. Gəldilər, töküldürə gəldilər, dedilər ki, yaralanıbdı, nəhissus. Dedim, neysə baxdım ki, qapıda çox adam var. Dedim, Allah, Dilsuz yaralansa, indi bu millət hamısı ora getmişdi. Dilsuzun da daha önce getmişdilər. Hamısı qohumları mənə təskinlik verirdi. Sonra fikrimə gəldi, dedim, yox, çıxım evə, görüm, nəsə çıxdım evə, dedim, gördüm ki, ev boşaldırlar da, nə, ev boşaldır. Dedim, qardaşıma dedim ki, Nazir, bu ev nə? Dedi, bacı, onun iş yoldaşları zadlar, gələcək burada yatın. Ondan sonrası hiss elədim ki, Allah, mənim balam şəhid olub, onun üçün bu ev boşaldırlar. Gətirənə qədər yenə də biraz ümidim vardı, gətirənin sonrası bala, elə bir belim qırıldı, elə bir dünya hamısı, nə? Ev dünyamız dağıldı. Ta heç nə bilir, bu oğlanı dərdi bizi. Ta benim qırıldı da, nə dünyam qaraldı, uçdu. Dilsuz kimi oğul mən itidim. Yenə də vətən sağ olsun. Nəysə, elə bir oğlanlarımız, yenə torpaqlar alındı. Elə bir oğlanlarımız əlimizdən getdi. Dilsuz da ki, ta bambaşqa idi. Dilsuz elə bir oğul, çox cəsur, qoçaq. Onun elə qoçaqlığına. Çox güvənirdim o yaxşı xasiyyətinə. Allah mənə yaxşı oğul qismət eləmişdi. Axıra qədər dünyanın elə bir yeni gözlərini açdı. Dünyanın bir küncündən baxdılar da nə. Kəş müharibə olmayıdı, kəş şəhidlərimiz olmayıdı. Amma torpaqlarımız özümüzdə olsa müharibə də olmaz idi. Belə də oğlanlar olmasa torpaqlarımız alınmaz idi. Dilsuz haqqında danışmaq həmi çox şərəflidir, həmi çox çətindir. Çətindir ona görə ki, Dilsuz bu günləri bizim aramızda yoxdur. Şərəflidir ona görə ki, Dilsuz çox igid, qorxmaz, qəhrəman oğlu olur. Haq uşaq olanda elə bir tərəfə, onunla bir tərəfə gedəndə elə bilirdim ki, yanımda bir böyük insan vardır. Böyük adamla gedirəm, uşaqla getmirəm. Həmişə ona elə arxalanırdıq. Bizim üçün çox ağırdı. Onun yoxluğu dözülməzdi. Bir gün qonaq getmişdik uşaq olanda. Anası mən, Dilsuz. Bir balaca evin böyründən keçirdik. Birdən anası dedi, Dilsuz, sən böyüyəndə belə bir ev dikərik. Evimiz olar ayrı. Dedi ki, yox ana, mən belə ev istəmirəm. Mən böyüyəcəm, böyük bir adam olacam. Həqiqi deyirəm bunu. Gelib sənə ev alacam, Bakıdan ev alacam. O evə çıxanda paragonla dənizə baxasın, kamay dənizə baxasın. Düz böyüyəndən sonra həqiqi də heyl oldu. Sumqayıt şəhərində ev aldı. Düzgün məni də apartdı ora. İkimiz də dedik, hala çıxaq paragona. Çıxdıq. Dedi, gördün xala, mənim... Həmən dediyin göstərdim. Uşaq arzularım gerçək oldu. Dedim, şükür. O qədər orada şükür elədim ki. Amma o şükür bizə axıra qədər qismət olmadı. Amma şükür ki, torpaqlarımız alındı. Yerdə qalmadı. Bir gün də işdən gəlirdik, biz uzaq maşından gəlirdik, Dilsuz da yanımızda idi. Maşında böyrünün bir atlı gedirdi. Onun da qabağınca Jüqli gedirdi, Jüqli dedi xalam oğluydu, Sadir. Dilsuz o maşından ətər hoppandısa, at çox sevirdi atı.
At çapbağı minmək. Orada nətər tullanırsa düz düşdü o arxıya. At sürən oğlan hamı maşını dayandı da orada. Hamı dayandı, elə hamı donlu qaldı. Dedilər ki, deyilsin, sən yıxıla da bilərdin, qolun qırılardı, boynun qırılardı. Hə, ürəyinə görə deyirəm. Bir anlığa hamı elə bir şoka düşmüşdü. O da güldü, qəşəkdə gülüşü var idi. Dedi ki, yox, heç nə olmazdı ma. Evə gələndə dedik ki, biz çox qorxdu. Dedi xala, ma heç nə olmadı. İnanırsınız, o müharibəyə gələndə heç vaxtda hərbidən danışmazdı, heç vaxtda. Amma bir gün dedim ki, söhbət edirdi həmişə gələndə. Həm axırıncı dəfə kəndə gələndə səhərə qədər söhbət edirdi. İnanırsınız, səhərə qədər söhbət edirdi. Bacım, yoldaşı da gəldi ki, səhər asılı, dedi, xaralarımdan doymuram. Biz də dedik, keç biz Dilsuzdan deməyəsən, elə axırıncı söhbətimiz yemiş bizim. Dedim ki, Dilsuz, biz həmişə kinolara baxmışıq. Uşaq vaxtı, Meyit Hüseynzadənin, sonra nəvim, çox kinolara. Kitab oxumuşuq, qəhrəmanları onda. Amma indi elə sağa baxanda elə biləm ki, həmin oğlanın biri sənsən. Dedi ki, ay xala, mən nağarmışam ki. Dedim, yox, çox şey. Bir də axırıncı dəfə gələndə toy oldu iki yerdə. Atam bir toya getdi, o da bir toya. Onda da elə peşman qayıtdı. Atam dünyasını dəyişdi, elə də sizin qolları üstə dəyişmiş dünyasını. Sonra heç nə danışa bilmədi. Bir xeyrək keçəndən sonra hər gecə demək olar ki, mən onun səsini eşitməsəm yata bilmərdim. Telefonda yastığımın altına qoydum. Dedim, Dilsuz, sənin səsini eşitməsəm gözümə yuxu getmir. Dedim ki, Dilsuz, heç toy haqqında heç nə danışmadın. Sən axı toya getmişdin. Dedi xala, dədəm öldü, çox pis oldu. Həqiqətən də dedi, dədəmin dünyasını dəyişməyə çox pis oldu, çox. Dedim, Dilsuz, sən ona pis olma, tək ki sənin canı sağ olsun, nə olar? Dedi xala, mən toyda istəyirdim ki, bir yaxşı möhkəm oynayam. Amma dedi, məni o qədər bəri bəzəhli toya çağırdılar ki, parça. Utandım, deyir, mən nədən utanırdın? Dedi, böyüklərdən utandım möhkəm oynamağa. Elə, elə. Hə, çox bir abı, üzündə o qədər nur var idi, o qədər abırlı hayal idi ki. Onun haqqında danışma o qədər çətirdi. Yəni, şəhətlərimiz eyni insanlar. Hə, birdən baxıram, izləyirəm. Deyirəm, ay Allah, elə bir hamısın bir anadan olur. Ürəyim qurban hamısına. Nə deyim, Allah özü qorusun, vətənin qoruyan olanları qorusun. Şəhidlərimizi rəhmət eləsin, Qardaş, şimdi hansı xatirələr qalıb sizin yadınızda? Dilsuz haqqında çox danışmaq olar. Həqiqətən də o elə bir oğuldur. Yəni, onun haqqında nə qədər danışsan, yəni, bitməz. Tək mən yox, yəni hamımız, onunla dostlara da həmişə danışırlar. Yəni, Dilsuz elə bir oğlu idi ki, o məndən balaca olub, kiçik olub, 2 yaş məndən balaca olub. Mən ondan ötəri narahat olmaqdan, mən onu axtarmaqdan, aramaqdan, həm də onun işinə görə ki, o işləyir, hərbidədir. Daim o həməşə zəng eləyərdi tez-tez. O mənə zəng eləyəndə mən yadıma düşərdi ki, mən bunu yığmadım ki, bu yenə məni yığdı. Yəni, belə çox, çox həmməşə, həmməşə hər şeydə. Yəni, elə bir vəziyyət yaranırdı ki, mən onu özümə böyük bilirdim. Nəinki o məndən kiçik idi. Həqiqətən də danışığı, oturuşu, duruşu, bir axsaqqal kimi, bir böyük kimi biz onu qəbul eləmişdik. Və bizə o cür, yəni, yaxşı idi, hər tərəfli. Uşaqlıqdan onun qəhrəmanlığını hiss eləyərdik. Bəli, o çox qüvvətli idi. Həqiqətən cəngavər bir oğul idi də. Yəni, onun yəni, yıxılmasını, nədəsə uduzmasını belə təsəvvür eləyə bilməzdik də. Həqiqətən uşaqlıqdan çox işgüzar, çox qoçaq, hər işdə. Ona görə də o öz qüvvəsinə xüsus təyinatlara seçildi. O öz söhbət edirdi. Deyirdi, mən xüsus təyinatları təlim verməyə gedəndə komandirim mənə deyir ki, Dilsuz, getmə də, o ağır bir təlimdir kursa. Çox uşaqlar buradan gedibdir,
yəni geri qayıdıb da, keçə bilməyiblər. Çastımızın adına pis olur, mənim adıma pis olur. O da demiş ki, komandir, elə deməyim, mən kursdan keçəcəm. Mən deyib, mən özümə, hə, o qədər inamlı idi da, çünki o, həqiqətən o qüvvə onda var idi. O inanırdı ki, o elə bir çətinlik yoxdur ki, onu keçməsin. Prinsiplu adam idi, həm də var idi o qüvvə onda, o çox inanırdı elə özünə. Hə, o kursu həqiqətən də gedib elə keçmişdi, komandiri gələndə inanmamışdı. O elə belə zarafat üçün demiş ki, düz deyirsiz komandiri keçdi, deyib görsən mən deyil. Çıxardıq sənətini göstərəndən sonra komandiri dəyişə də gəlmiş ki, həqiqətən də sən bu kursu keçsin. Sən elə dediyin kimi oğuluymuşsan, boynun qucaqlayıb öpmüşdü. Belə, yəni, çox qüvvətli idi, həqiqətən. O, olurdu arada ki, onlar tez-tez təlimə gələrdilər, buradan kətdən keçirdi. Biz həməşə olurdu ki, zəhləşirdik. Deyirdim, siz narahatıq da biz atışma səsi işləyirik, belədir. Elə olanda biz bildik ki, siz öndəsiniz də, siz önə gəlirsiniz. İnansan, elə arxayın bizi salırdı ki, elə heç ağlıdan keçə bilməzdi ki, ki, buna nəsə ola bilər də. Deyirdi ki, Bir dəfə gecə vaxtı idi, mən ona zəng eləyəndə, belə demək olar ki, yəni hamının yatan vaxtı idi də. Elə mən də o vaxtı atışmışsa, narahat oldum, ona zəng eləmişdim bir dəfə. Həqiqətən də o döyüş bölgəsi zonasındaydı. Mən ona deyəndə ki, narahatam, belə bir vəziyyəti var. Belə güldü, mənə dedi ki, narahat olma. Qardaşım buradadır, başı bastı yat. Mənə belə bir söz deyir ki, narahat olma, başı bastı yat. Heç bir şey ola bilməz. Yəni, həqiqətən o qədər... Onlar apreldə gedən döyüşlərdə Dilsuz və Dilsuzun silah yoldaşları, qardaşları, xüsusi təyinatlılar həqiqətən də onlar apreldə elə bir döyüş göstərdilər ki, həmi Azərbaycan xalqı gördü ki, Azərbaycanın güclü ordusu var o vaxtı. Həmin mənfur erməni gördü ki, bəli, Azərbaycanın belə güclü bir ordusu var imiş. Güclü, bəli, o müharibədən sonra cəmaat hərbiçilərə, əskərlərimizə çox belə inam yarandı ki, bizim belə ordumuz bir aprel döyüşlərində həqiqətən də onlar Talışkənd istiqamətində güclü döyüşlər apardılar, güclü döyüşlülər orada. Bəli, o istiqamətdə Dilsuz qəhrəmancasına şəhid oldu. Onun hərbiçi yoldaşları, yəni onu danışırlar döyüş yoldaşları ki, necə döyüşür, nətər döyüşür. Həqiqətən də yəni onlar erməninin qənimi olublar. O qismət, Allah cəmi şəhidlərimizin hamısına rəhmət eləsin, ruhlarını şad eləsin. Onunla birlikdə onun qardaşları da orada şəhid oldu. Şəhidlik zirvəsinə uzaqdır. Şükür, birinci günə bu döyüşlərdə, böyük vətən müharibəsi döyüşlərində torpaqlarımız işğaldan azad olundu, şəhidlərimizin qanı yerdə qalmadı. Onun qardaşları onların qanını aldılar. Hansı ki, aprel ayında Dilsuz isə keçmiş şəhidlərimizin qanını almışdı, isə ermənilər məhv eləmişdilər. İndi də onun qardaşları bu döyüşlərdə o şəhidlərimizin qanını aldı. Torpaqlarımız işğaldan azad olundu. Şükür, büyük şükür. Əlbəttə, igid oğlanlarımız olmasa, bəs torpaqları kim qoruyar? O cür oğlanlar var, yenə də var, olubdur. Torpaqlarımızı həmişə qoruyublar. Allah yerdə qalanlarına dəyməsin, əsgərlərimizi qorusun. Ali başqan komandalarımız var olsun. O da öz siyasəti nəticəsində çox işlər gördü. Biz ona inanırıq, həməşə birincilimizə güvənmişik, güvənirik. Daimi də şəhid ailələrindən maraqlanır, hamısına dəstəkdir. Sağ olsun. Yəni, bizə şəhid qardaşlarımız var ki, çox istəyirəm. Şəhid qardaşlarımız var ki, düzdür. O hissi biz yaşamışıq, düzdür, onlardan qabaq. Düzdür, onlar çox müəyyən şeylər var ki, sıxılırlar,
ki, məsələn, bu belə olmalı idi, niyə olmadı? Və belə şeylər var, olur, bizdə də oldu. Amma mən onlara onu demək istəyirəm ki, səbirli olsunlar. Səbirli olsunlar, hər şey yaxşı olacaq. Hər şey öz yerini gəlib tapacaqdır. Yəni, bu bizdə də olub belə bir şeylər. Nəyəsə istəyirsən ki, elə bir anlıq həmin vaxtı, həmin dəqiqə olsun. Amma bu olmur. Deməyən şeylər var ki, o vaxtı olmur. Amma səbirli olsunlar, hər şey yaxşı olacaq. Siz onun yaxın dostlarından biri olmuşsunuz, qardaş. Onun haqqında hansı xatirələr qalıb sizdə? Yəni, hansı ən çox yadınızda qalan hansı xatirələr olur? Bir yerdə vaxtlar keçirmişsiniz? Əlbəttə ki, Dilsuzla mən belə deyək də, məhəllədə bir yerdə böyümüş. Körpəlikdən tağdan rəhməti şəhid olana qədər, yəni ki, biz elə olmuşuq ki, dost, həm dost olmuşuq, həm qardaş olmuş. Həm dost, həm qardaş olmuş. Yəni, Dilsuzdan mən, yəni bir mən yox, onu tanıyan oğlanlar, yəni o insan, o oğlan deyə bilməz ki, mən o insandan mən narazı olmuşam. Heç bir vaxtı. Çünki elə bir oğlan olub ki, onun həqiqətən də balaca vaxtından elə o qədər vətənpərvər olub ki, onun balaca vaxtı şeirləri də var. Yəni onun özü, sən, yəni onun haqqında... Vətən haqqında. Onun özündən danış, yəni onun özünə oturub danışsaq da elə qutarası bir şey deyil. Yəni onun, ondan biz nə qədər danışsaq da qutarası deyil. Yəni axırıncı səfər ayın 27-sində mənlə danışdı. Dedi gəlir, hər səfər də gələndə, yəni məndən də başqa dostlar, məndən də başqa yoldaşlıq elədiyi olanlar var. Hər səfər gələndə onlarla görüşürdü. Gəlməmişdən qabaq elə bir şey, gələrdi Obskaya gəlirdi. Gələndə birinci bizlərlə görüşürdü, məhliyə gəlirdi. Bax, belə... Dostları yığırdı bir yerə. Hamısı ilə, yəni ki... Yəni, həməşə mehribansını göstərirdi. Yəni, bir sən nə tərdi? Bax, həqiqətən də onunla elə döyüşdə olan oğlanlar var. Onlarla da elə bir ki, birincisi onunla döyüşdə olan oğlanlar var. Məsəl üçün, yəni bizi tanımır da, düzdür. Onunla elə sorsanda hinlaxlısan elə, o dəqiqə dilsuz deyirlər, yəni döyüşdə. Yəni onun haqqında, yəni mən danışdım, yəni mən belə deyək də, yəni mənlə uşaqlıq yoldaşdı oldu. Yəni uşaqlıqda bir yerdə böyümüşük. Yəni bu onun haqqında, yəni o bizim ürəyimiz olubdu. Yəni o bizim həqiqətən də nətər deyim. Əlbəttə ki, yəni elə bir oğlanlar, bizim Azərbaycanda bizim şəhidlərimiz, onların 100% onların hamısı seçilmiş oğlanlardır. Seçilmişlərdir onlar. Yəni o şəhidlik zirvəsinə hər oğlan qismət olmur. Yəni bizim də qardaşımızın, yəni o vaxtı bizim də qardaşımızın elə arzusu, yəni bu adam hərbiyə düzələ, bu adam əsgəriyə gedəndə elə, bu, yəni bizim qardaşımız əsgəriyə gedəndə, bax burada elə biz yola salmışıq onu. Yanvar ayıdır, öz hava soyuq oldu. Onu bax biz yola salmışıq. Yəni o oğlan getdi orada əsgərlikdə oldu, əsgərlikdə olandan sonra düzəldi hərbiyə. Hərbiyə düzəldi. O kəşfiyyatçı olanda o gəldi, Obskaya gələndə, dedi ki, mən kişilik məktəbinə düzəlmişəm. Orada bunların qarşısına sesim qoyurlar. Dedi ki, mən kişilik məktəbinə düzəlmişəm. Sevinirdi, əlbəttə ki. Yəni biz də, yəni bizim elə bir qardaşımız olduğu üçün biz də sevinirik. Yəni ki, kaş bizim elə, bax, bugünkü gündə bizim torbaqlarımız azad olundu. Kaş elə bizim şəhidlərimiz olmayaydı, bizim, belə deyək də, bugünkü gündə bizim o cür oğlanlarımız elə, bizim Qarabağımızın azadlığını görərdik. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, cəmi qazilərimizə şəfa versin. Bizim itkin düşən qardaşlarımız var. O gün olsun ki, onların hamısı sağ-salamat ailələrimiz olsun. Mən balacalığımdan mən bunun arzusunda olmuşam ki, bizim itkin düşən bizim qardaşlarımız hamısı sağ-salamat ailələrinə qoşsun. Görüşə girəndə, yəni sizə doğru hansı bir sözü tapşırdı, yoxsa yenə həməşə kimi hər şeyi istəmirdilər, yoldaşlar çəkmirdilər, nəsə bir əziyyət. Bizən o heç bir vaxtı elə, o yəni o çəkdiyi əziyyəti heç vaxt deməyib. Bizən o adam bizə nə tər idi, amma bu qədər gümrah idi ki, elə, yəni həqiqətən də hamı istəyərdi ki, bax onun kimi o cür gümrah olan. Bax, elə bir oğlan, nə bilmə. Bax, biz istəməzdik ki, bizim qardaşımız elə, yəni o insanın arzusu, o insanın arzusu elə, yəni döyüşdə, onunla döyüşdə olan oğlanlar olubdu. Amma bu insan heç vaxtı elə, yəni döyüşdə heç vaxt çəkilməyibdi. Geri heç vaxt yəni çəkilən oğlan olmayıbdi. Onunla döyüşdə olan oğlanlarla yəni mənlə danışıq olmasa da danışıqlarını qulaq asırıq. Həm məşədə danışanda dilsuzdan danışırlar. Dilsuzdan danışırlar.
sağ ol qardaş. Allah sənin də canını sağ eləsin. Biz də sənin kimi qardaşlarla fəxr edirik. Həm məşədə sənin kimi qardaşlarla fəxr etmək bizim başımızın tacısınız qardaş. Bugünkü gündə bizim şəhidlərimizi yada salırsınız. Bizim amma fərqi yoxdur. Bizim şəhidlərimiz həm məşə ümumiyyətcə mən sabır söz deyim. Biz Azərbaycanlılar həm məşə biz şəhidlərimizlə, biz qazilərimizlə fəxr etməliyik. Çünki o 93, yəni 91-də, 93-ün müharibələrində biz o vaxtı balaca olmuşuq, biz onu hiss eləməmişik. Amma 2-ci Qarabağ döyüşlərində biz onu hiss elədik ki, biz belə deyək də istəyimizdə oturanda bizim döyüşdə olan qardaşlarımız belə bizim üçün əziyyət çəkdilər. Biz onların əziyyətlərini heç vaxt itirməməliyik. Bugünkü gündə indən də belə bizdən sonra nəsillərə də həmişə biz şəhidlərimizi xatırlamalıyıq, şəhidlərimizi unutmamalıyıq. Ona görə ki, biz onlara borcluyuq. Biz ömrümüzün axırına qədər də nə eləsək də onların əvəzini, onların borcunu qaytara bilmərik heç bir vaxt. Sağ ol qardaş. Bizim borcumuz qardaş. Sinan, sən də dilsiz qardaşımızın, yəni qəhrəmanın dayısı olsun. Bəli. Yadına gəlirmi dilsiz? Hə. Elə bir kəmişə bizə gələndə bizə xeyirxah davranırdı. Nətər deyimir, elə adam idi ki, o heç nədən qorxmurdu. Həmişə gələndə birinci əmbəndə gəlib bizlə söhbət eləyərdi. Fəxr edirsən mi? Hə, çox, çox fəxr edirəm. Mən həmişə istəmişəm ki, mən də əmi kimi olam, mürəkli olam, onun yoluyla gedəm. Yəni, ona əmi deyirdin, böyük olma. Hə. Əmin dedikləri həmişə yadımda qalmışdan, amma bir dənə şey yadımda qalıb ki, ma həmişə gələndə deyirdi ki, yekəndə sən də hər bir çor, rəhl ol, qabaqda get, hamısa hörmət qoysun, elə şeylər deyərdi həmişə. Həmişə olma çağırıcı, hər bir çoğası. Hə. Şeir demək istəyirəm, hə? Hə. Tək təsəlli vətən oldu, həmin yanan ürəklər, şəhidlər müjdə apardı, gələn şəhid kar ki, şəhidlər müjdə apardı, peyğəmbərə, mələklərə, açıldı cənnətin qapısı, gələn şəhid karvanına, cənnət özü mərhəm oldu şəhidlərin yaralarına. Allah sağ ömür versin, inşallah böyüyüb onun kimi igid oğul olasın. Allah yəni sağlamcan uzun ömür versin, Allah səni ailənə, valideynlərinə doğacaq versin. Sənin kimi, yəni, sənin kimi zamanlarından fəxr edirik bizə. Dünən gecə düşmən növbəti dəfə atəşkəsi pozub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. Mənim xəyallarım var. Mənim öz dünyam vardı. Şəhid oldum, yerim gözəldi, təki ağlama. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Vətən sağ olsun İlahi, əsgərlərimizi qoru Vətən sağ olsun Məni çox deyiləcək
sözlerim vardı, yüreğimde kaldı. Mübarek olsun. Benim bir vatanım var.